Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva və Ombudsmanın işgəncələrin qarşısının alınması üzrə Milli Preventiv Qrupunun üzvləri tərəfindən şəxslərin öz iradəsi ilə tərk edə bilmədiyi saxlama yerlərində əvvəlcədən xəbərdarlıq etmədən baş çəkmələr keçirilib. Bu barədə Ombudsman aparatından məlumat verilib. Ombudsman tərəfindən Milli Preventiv Mexanizm fəaliyyəti çərçivəsində milli və beynəlxalq hüquq normalarının, o cümlədən BMT-nin işgəncə və digər qeyri insani və ya ləyaqəti alçaldan rəftar və ya cəza əleyhinə konvensiyasının fakültativ protokolunun tələblərinə uyğun keçirilən növbəti baş çəkmə çərçivəsində 29 iyul 2023-cü il tarixində Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən Azərbaycan-Ermənistan Dövlət Sərhəddinin Laçın Sərhəd Keçid məntəqəsində saxlanılan Vaqif Xaçatıryan fərdi qaydada qəbul edilib. Ombudsman və onun işgəncələrin qarşısının alınması üzrə Milli Preventiv Qrupunun üzvləri, ixtisasca həkim və psixoloq ekspertlərinin də iştirak etdiyi baş çəkmə zamanı qəbul edilmiş Vaqif Xaçatıryanın müraciəti dinlənilib. O, ilkin tutulma anından ona göstərilən humanist münasibətdən, keyfiyyətli tibbi xidmətdən razılığını bildirib və səhətində müsbət dəyişikliklər olduğunu qeyd edib. Vaqif Xaçatıryan bütün bunlara, eyni zamanda onunla rəftara, saxlanma şəraitinə, ailəsi ilə əlaqə imkanı yaradıldığına görə Azərbaycan dövlətinə minnətdarlığını bildirib. Baş çəkmə çərçivəsində müəssisədə saxlanma şəraiti, şəxsi gigiyena və sanitariya, tibbi xidmət, qidalanma məsələləri yerində araşdırılıb, həmin şəxsə münasibətdə də heç bir fərq qoyulmadan milli qanunvericiliyə və beynəlxalq sənədlərə uyğun olaraq hüquqlarının, lazımi tibbi psixoloji xidmətin təmin olunduğu, palatasında bədii ədəbiyyat və lazımi informasiya materiallarının olması müəyyən edilib. Qəbul edilmiş şəxsə hüquqları üzrə müraciət mexanizmləri ilə bağlı öz dilində qanunvericilik aktları və beynəlxalq sənədlər Ombudsmana və 916 çağrı mərkəzinə müraciət imkanlarına dair məlumatlandırıcı nəşrlər təqdim olunub. Baş çəkmə çərçivəsində qəbul edilmiş həmin şəxslə bağlı məlumatlar, video və foto şəkillər müvafiq beynəlxalq qurumlara da göndərilib.